Fonetikada kəmiyyət və keyfiyyət fərqi. Kəmiyyət fərqi nədir? Kəmiyyət fərqi səs artımı və səs düşümü hadisələri nəzərdə tutulur kəmiyyət fərqi dedikdə. Kəmiyyət miqdar, say deməkdir. Əgər bir sözdə səs artırsa və yaxud da ki, səs azalırsa, o zaman kəmiyyət fərqi baş verir. Məsələn, saat sözü qeyd edirəm. Saat. 4 hərfdir. Tələffüzdə A-lardan biri düşür. 4 hərf, 3 səs. Deməli, nə baş verdi? Kəmiyyət fərqi baş verdi. Və yaxud da səs artımı qeyd edək. Tutaq ki, ailə sözü qeyd edirəm. Tələffüzdə ailə araya y daxil oldu. A-la in arasına y daxil oldu. Yəni, 4 hərf var, 5 səs var. Yəni, səslərlə hərflərin sayı fərqlidir. Deməli, kəmiyyət fərqi baş verir. Kəmiyyət fərqi nə oldu? Kəmiyyət fərqi. Səs artımı və səs düşümü hadisələri hesab olunur. Keyfiyyət fərqi isə keyfiyyət fərqi. Səs dəyişməsi deməkdir. Səs dəyişməsi və yaxud da səs əvəzlənməsi. Nəyə nümunə gətirə bilərik? Məsələn, deyirəm ki, qarlı sözü. Qarlı bir gün. L-rıya çevrilir tələffüzdə. Qar-rı. L-rıya çevrildiyi üçün deməli, səs əvəzlənməsi baş verdi. Buna da deyirik keyfiyyət fərqi. Bəzi sözlər var ki, onlarda həm kəmiyyət, həm də keyfiyyət fərqini müşahidə etmək olar. Məsələn, sədirlik sözü qeyd edirəm. Sədirlik yazdıq. Tələffüzdə araya i daxil oldu və l-rıya çevrildi, ki, xıştrıxa çevrildi. Deməli, neçə fərqli məqam gördük? Daha doğrusu, hansı fərqli məqamları gördük? Araya y daxil oldu səs artımı, yəni kəmiyyət fərqi var burada. L-rıya çevrildi. Səs əvəzlənməsi, ki, xıştrıxa çevrildi. Yenə də səs əvəzlənməsi baş verdi. Yəni, bu sözdə həm kəmiyyət fərqi, həm də keyfiyyət fərqi özünü göstərdi.